Meyxanaçı Kərimin vəziyyəti son dərəcə ağırdır. Fəqət doğmaları, xüsusilə də oğlu Kamil Kərimi ziyarət etməyə qadağa qoyub. Sənətkarın evinə nəinki yadlar, hətta qohum qardaşları da girə bilmirlər. Belə ağır xəstə xəstəxanada yatmalı deyilmi? Ona kömək lazımdır, amma köməyə gələnlərə də qapı açmırlar. Bu sözləri qirayətçi Nazilə Səfərli Instagramda paylaşdığı videoda deyib. Nazilə Səfərlinin sözlərinə görə meyxanaçı Kərim Novruzovun oğlu Kamilin cəsənət üzvlərinə qadağa qoyub. Ağa Mirzə deyir ki, gərək 3-4 gün əvvəl xəbər verərdiniz, onlar da hazır olardı. Əziz qardaşım Ağa Mirzə, mən elçi gəlməmişəm. Xəstə ziyarətinə xəbərinə gərək. Allaha and olsun, sadəcə baş çəkib və gücüm çatandan dəstək olacaqdım. Nə çəkiliş, nə şəkil. İnsanlar çox qəddar olub. Bir dəqiqə sonranın sığortası yox ikən, 4 günə kimin aqibətinin necə olacağına kim qərar verə bilər ki? Allah şəfa versin. Nazilə paylaşımında qeyd edib. O, Ağa Kərimin evinin qapısı önündə video paylaşaraq, oğlunun onu içəri buraxmadığını iddia edib. Nazilə qeyd edib ki, Kamil Novruzov tək mədəniyyət üzvlərini yox, eyni zamanda qohum əqrabalarını da evə buraxmır.